Ordumuz Laçında zərər nəzərə tədbirləri həyata keçirdi. Azərbaycan tərəfinin çoxsaylı müraciətlərinə və bu xüsusda aparılmış müzakirələrə baxmayaraq, silah, sursat və digər hərbi təyinatlı vasitələrin daşınmasının qarşısını almaq üçün bu günədək heç bir zəruri tədbir görülməyib. Yaranmış vəziyyət nəzərə alınaraq, Laçın rayonunun şimalındakı torpaq yollarından qeyri-qanuni fəaliyyətlər üçün istifadənin, eləcə də Ermənistan tərəfindən silah-sursat daşımaqla vəziyyətin gərginləşdirilməsinin və potensial təxribatların törədilməsinin qarşısını almaq məqsədilə Azərbaycan ordusunun bölmələri tərəfindən hal zərərə nəzərə tədbirləri həyata keçirilib